Moskva şəhərində Rusiya prezidenti Putinin əsas ideoloqlarından biri olan politoloq Aleksandr Duginin qızı Darya Duginanın avtomobili partlayıb. Bu barədə məlumatı Rusiya mətbuatı yayıb. Məlumata görə avtomobil hərəkətdə olarkən partlayıb və Dugina hadisə yerində ölüb. Rusiya Telegram kanallarının məlumatına görə həmin avtomobildə Aleksandr Dugin hərəkət etməli idi, lakin son anda başqa avtomobillə getməli olub. Hadisənin sui-qəsd olduğu güman edilir. Atasının yolunu davam etdirən və Putinin təbliğatçısı olan Darya Dugina qərbin sanksiya siyasətində idi.